Mərhumun atası Qüdrət Mustafayevin sözlərinə əsasən oğlu 35 yaşlı Tehran Mustafayev ərzaq almaq üçün Yuxarı Baş məhəlləsinə ərzaq mağazasına gedib. Oradan çıxarkən 17 yaşlı oğlanla toqquşub yıxılıb. Aldığı yumurtalar sındığı üçün onlar arasında mübahisə yaranıb. Tehran Mustafayev gənci vurub. Bir gün sonra, yəni ötən gün Tehran Mustafayev evə dönərkən gənc onu yolda bıçaqla vurub. Mətkənə girib, av eləyib oğlanı. Çıxanda İnişib yıxılıb da oğlum, durub buna bir şey vurub da. O da savasyon gəldi, bununla haqqı hesab edəm ona. Aralarında 20 yaşa qədər fərq var. Fərq var, bəyəm. Elə o, ailəlidir. Xasə, gördüyünüz bu ərazə, yəni Mirzə Fətəli Axundov prospektinin Giləhli məhəlləsindən keçən hissəsində baş verib. 35 yaşlı kişi ilə azyaşlı arasında düşən münaqişə zamanı azyaşlı ona bıçaq zərbələri endirib. Şəki rayon prokurorluğunda araşdırmalar başlanılıb. Yetkinlik yaşına çatmayan Samir Babayevin Şəki şəhərində Tehran Mustafayevə kəsici deşici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Şəki rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Samir Babayev şübhəli şəxs qismində saxlanılıb. Hazırda ibtidai istintaq davam edir. Rəhman Həkimzadə Qurban Vidadi oğlu bu gün informasiya proqramı üçün.